aşık oldum. Aşık oldum, bilmedim. Yarız gelir gel, yarımış. Allah, Allah, iş qara. Bunda bolələr varmış. Qəddiqə elmaylı bolgəndin köngül azordadır. Ul aleftin zorlarının hasili azar imiş. Yelgən vakurdi, mən oldum. Yerir bu turfagim, canım etgən, reş, el bağrıqə kırgən, xar imiş. Rüştəkim, muhlük yaram, ağzıqə tıktım, anqladım. Kim kəfən cinşi qırıqadın, savmıqən, tarımış. Ey navayi, qablarını körmə asanlıq belə. Kim bırakvım saldıqız, uzmaq köngil düşvar imiş. Kim bırakvım saldıqız, uzmaq köngil düşvar imiş. Alişir Navayi.